Skarlatina kəskin infeksion xəstəlik olub, törədicisi A qrupuna mənsub olan beta-hematik streptokoklardır. Hava damcı yolu ilə yayılır, kəskin gedir, inkubasiyon dövrü 5-7 gündür. Əlamətləri əsasən yüksək temperatur, halsızlıq, badamcıqlarda ağ ərpin olması, moruqvari dil, boyun limfa düyünlərinin böyüməsi, parlaq nöqtəvari xırda səpkilərdir. Diaqnostikası demək olar ki, xəstənin klinik əlamətlərinə və müvafiq laborator müayinələrə əsasən qoyulur. Müalicəsi antibiotiklərlə aparılır, vaxtında müalicə olunmayan skarlatina uşaqlarda böyrək fəsadlaşması verə bilər.